Azərbaycan Qida Təhlükəsizliyi İnstitutu ilə məktəbə qədər və ümumi təhsil üzrə Dövlət Agentliyinin birgə əməkdaşlığı çərçivəsində paytaxt Bakıda və regionlarda fəaliyyət göstərən məktəbə qədər təhsil müəssisələrinin müdir, aşpaz və aşpaz köməkçiləri üçün 2024-2025-ci tədris ili üzrə təlimlərə start verilib. Bu çərçivədə Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun təlim mərkəzi tərəfindən qida sahəsində gigiyena tələbləri mövzusunda ilk təlim keçirilib. Təlim iştirakçılarına qida təhlükəsizliyi haqqında Azərbaycan Respublikasının qanununa irəli gələn tələblər haqqında, həmçinin iştirakçılara qida məhsullarının qəbulu, saxlanması, daşınması mövzusunda bir çox tələblərə toxunulmuş. Həmçinin interaktiv şəkildə davam edilən təlimlərin sonunda iştirakçıların təlimlə bağlı bilik səviyyəsi qiymətləndirildi və təlimdə hər hansı bir şəxsin sualları olduğu halda bizlər tərəfindən dəqiqliklə cavablandırıldı. Qeyd edək ki, sentyabrın 30-undan start verilən təlimlərə məktəbə qədər təhsil müəssisələrinin 1600-ə yaxın müdir, aşpaz və aşpaz köməkçisinin cəlb olunması planlaşdırılıb.